Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi müğənni Səyyəd Əlizadə 63 yaşında dünyasını dəyişib. Bir az axşam azı istinadən xəbər verir ki, mərhumun oğlu Atabəy atası ilə bağlı sosial şəbəkədə paylaşım edib. O atasının fotosunu yayımlayaraq həmişə qəlbimizdə yaşayacaqsan canım atam sözlərini qeyd edib. Atabəy daha sonra ifaçının məzarının görüntülərini plaşıb. Qeyd edək ki, 63 yaşlı müğənni koronavirus infeksiyasına yoluxmuşdu. O, əvvəlcə Zırda yerləşən modul tipli xəstəxanaya yerləşdirilmiş, daha sonra mərkəzi gömrük hospitalına köçürülmüşdü. Həkimlər ifaçının səhhətinin ağır olduğunu, ciyərlərinin 80% buzlaşdığını deyib. Səyyəd Əlizadə uzun müddətli süni komada saxlanılırdı. Müğənni öz vəsiyyəti ilə Füzuli rayonunun Babı kəndində valideynlərinin yanında dəfn edilib. Allah rəhmət eləsin, amin.